Bu zərgərli ilə bağlı nə problemdir səndə? O hara, mən hara. Yəni, sadəcə bir şov idi, düzəltmişdilər. Hala boşlar. Bizdə nəsə gördüm ki, mənə topu atışa tuturlar. Mən gündəmdə onda narahat olaram. Bu qarı şov biznesdə görmürəm, yox. Mən düşünmürəm ki, Agil xanım kimi ikinci kimsə olsun. Bugün saat 20:00-da Hüseynova bacılarıyla fərqli olacaq.